Türkiye'nin Konya şəhərində keçirilən Anadolu Qartalı Beynəlxalq Hərbi Təlimlər zamanı Azərbaycan Hərbi Hava Qüvvələri döyüş təyyarələrində Aselsan istehsalı olan yeni növ silahdan da istifadə edib. Bunu jurnalistlərə açıqlamasında Hərbi Hava Qüvvələri Komandanının aviasiya üzrə muavini, aviasiya rəisi General-Mayor Namiq İslamzadə bildirdi. Aviasiya bazalarında gecə gündüz uçuşlarını təlimlərə devam etdiririk. Uçuş heyətimizin hazırlığını 44 günlük müharibə göstərdi. Eyni zamanda silahlanmaya müasir, dəqiq, uzaqdan tətbiq olunan silahlar alırıq və təyyarələrimizdən tətbiq edirik. Bu təlimlərdə də Aselsan istehsalı olan lazerli güdüm kiti silahını tətbiq etdik. Hədəf məhv edildi. Bu istiqamətdə işləyirik və aviasiyamızı daha da irəliyə götürmək üçün yeni silahlar, yeni sistemlər tərlərimizi bulaşdırır. Namiq İslamzadə beynəlxalq təlimlərdə iştirakın Azərbaycan şahinlərinin təkmilləşməsi üçün də önəmli olduğunu qeyd etdi. Biz Azərbaycan Hərbi Hava Qüvvələri olaraq Türkiyə Hərbi Hava Qüvvələri ilə 2015-ci ildən etibarən təlimlərə başladıq. Bu təlimlərin sayı ildən ilə artır. Bilirsiniz ki, Turaz Şahini, Turaz Qartalı bu il 2 həftə əvvəl Anadolu Ankası, indi də Anadolu Qartalı tətbiqatlarına qoşulduq. Heyətlərimizdən gəldik, təyyarələrimizdən gəldik. Çox vacibdir. Türkiyə Hərbi Hava Qüvvələri ilə eyni standartları çalışırıq. İdarə etmə qabiliyyətini, eskadrilyaların yönəldilməsi, döyüş tətbiqi qaydalarını eyni standartlara çatdırmağa çalışırıq. Qeyd edək ki, Konya'da keçirilən Anadolu Qartalı hərbi təlimlərinə Azərbaycan 2 Su-25 və 2 MiG-29 ilə qatılıb.